Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzun çəkilişini Şəhliyər qardaşının həyətində, evində çəkirik. Gedən işləri inşallah sizlərə çəkib göstərəcəyik. Hər bir izləyicimizdən xahişimiz odur ki, videolarımıza baxarkən videolarımızı bəyənin. Dostlarınıza, qohumlarınıza, yaxınlarınıza Ergün ustamızın gördüyü bu gözəllikdə əl işlərini göstərin və bildirin. Salam, Ergün usta, yorulmazsan, əlim qolun var olsun. Salam, mən də izləyicilərimi salamlayıram. Allah hamısına kömək olsun, Allah çanlarını sağlasın. Emosiyanı başlamışıq. İnşallah bugün yeşil olacağım. Təşəkkür edirəm. Bunun rəy bölməsində bir izləyicilərimiz ki, Ergün usta hər gün deyir ki, inşallah yeşil hələ də iş davam edir. Ergün ustamız. Bəli, gözəl işlərimiz gedir. Artıq listur altıda vuruldu. Pabuqamız vuruldu. Qonaq otağımızın. Allah bu işə dəstək olan hər bir insanın canı sağ, ömrün uzun etsin ki, belə bir gözəllikdə, belə bir lazım olan işə köməkçi olublar. Var olsun böyük ailəmiz, bu 18-ci evimizdir ki, biz 18-ci evi dikib ehtiyacı olan az təminatlı ailələrin ixtiyarına veririk. Allah bizə ömür versin, imkan versin ki, biz daha çox ehtiyacı olan insanlara bu cür evlər dikəyə verək. Səhlər, xeyirli olsun. Hoş gəldiniz, siz Allah, Allah çox çox xeyir versin. Çox sağ olun, Allah canınızı sağ verəsin. Mən də bütün dəyərli izləyicilərimi salamlayıram. Allah köməklər olsun, Allah var eləsin. Minnətdaram. Dəyərli izləyicilər, əziz qardaşlar, fürəndən ustanın gözlüyürük, məktəbimizin gəlib ölçüsün. Usta, meyvel usta, yıldır dənələr. Bilirsən də, meyvel. Deməli, ustamızı gözlüyürük ki, ustamız gəlsin, ölçüsünü götürsün və meyvelimizin hazırlanmasına başlasın. Gəlir, Xatirə xanım Bakı şəhərindən var olsun. 20 manat ümumilikdə yardım göndərikdir, 10 manat Güneyr Balıya, 5 mətbəx meyvelimizə, 5 manat istə və əhmən kişinin ailəsi üçün. Allah canını sağ verəsin, Allah min dəfə vəzim versin. Təşəkkür edirəm, minnətdaram. Elə bazımız zəhv olmuşdu ki, inşallah yardımlarım olacaq, hədiyələrim olacaq. Mən bir daha bizim Bakıda Azərbaycandan bizi izləyən izləyicilərə müraciət edirəm. Sizlərdən xahiş edirəm ki, bu kampaniyaya qoşulasınız. Hər birinizdən xahiş edirəm. Sağ olsun bizim Azərbaycanda yaşayan izləyicilərimiz aktivlik göstərirlər, yardım sarı. Artıq 140 manatdan artıq vəsait yığmışıq mətbəx meybelimiz üçün. Təxminən 6-700 manatımız da olsa mətbəx meybelimizin pulu tam hazır olar. Sunuş olsun, ustalar görünməsiniz. Həmin çox özəm kömürsən. Dərimdən bu gələdə, bu neydi? Gəlindən gəlindən belə qısmasın. Ergün ustaya kömək eləsən, yoxsa pulun... Kömək eləyirəm. Pul kömək eləsən də bu işlə pul almışsan Ergün. Yox, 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 mənə pulu verim. Hədir efendim, deyilə? Allah. Allah, Allah. Aşmadı. Hə, aşmadı, inşallah açar. İnşallah açar. Deməli, əziz qardaşlar, əziz izləyicilər. Gördüyünüz kimi, koridorumuzda, yəni hamama girişdə, solda, burada türpan olacaq, yəni hamamdan və yaxud hamamsız. Səhər-səhər Şəhliyar yuxudan qalxanda, gəlib bax burada, əl üzün yuanda. Həmən yuduğu su bariya damcılamasın deyə. Sağ olsun, Ergün ustanın özəllikləri çoxdur. Hər şeydən nəsə edir, yoxdan nəsə edir daha doğrusu. Bax bu, Ergün ustamızın ideyasıdır ki, qalan kafelimizdən bu qaydada edək ki, aboy vırılanda, yəni burada istifadə edilən suyun damcısı dəyməsin aboyumuza. Çox düz, çox gözəl, çox lazım olan bir işdir, bəyənilən işdir, var olsun Ergün ustamız. Hamamımız, soruş ki, içəri girmək olar üçün? Bəli, hamamımız tam gözəl, super bir vəziyyətdədir. Çox gözəl, çox gözəl, həddindən artıq gözəl bir vəziyyətdə kafel olmuşdur. Dəyəri izləyicilər, belə işlərə baxanda, valla adam yaşamaq istəyir, adam daha da həyata maraqlan, daha da həyata
bağlanmak istiyor. Milletimiz var olsun, xeyirxah insanlarımız var olsun. Gəlin hamımız nə olar bir ağızdan rəy bölməsində dua edəyin. Hər bir izləyici dua edəyin ki, Allah dünyamızı düzəltsin. Allah bu müharibələri tezliklə başa çatmasını qismət etsin. Nə qədər əmanamanlı sülh olsa dünyamızda bir o qədər insanlarımız rahat yaşayar, firavan yaşayar. Kuranya xalqına bir daha elə Azərbaycan xalqı adından, böyük ailəmizin adından baş sağlığı veririk. Kuranya'da yaşayan soydaşlarımızla gün ərzində bir neçə dəfə əlaqə saxlayırıq. Sizlərin, hər bir izləyicimizin adından onlara təmkinli olmağa, səbirli olmağa və ölənlərə böyük ailəmizin adından baş sağlığı veririk. Allah bir daha tüm dünyamızı qorusun inşallah. İşimiz Allahın izniyle yavaş yavaş yekunlaşır. Deyirdim ki, saylı günlərimiz qalıbdı ki, biz artıq öhdəmizdə olan sonuncu, yəni 18-ci evimizi təhvil verək. Allahın izniyle Allah imkan versə, ömür, qismət, Allah bərəkət versə, biz tezliklə 19-cu evimizi və ya 20-30-40-cı evimizi tikərik inşallah. Hər bir izləyicidən xahiş edirəm, kimin imkanı var, maddi dəstək olsun. İmkanı olmayanlardan isə videomuzu bəyənib paylaşmağı arz edirəm. Bizə əvvəllər Almaniyada yaşayan izləyicilərimiz aktiv yardımlar edirdilər. Mən yenə Almaniyada yaşayan, Fransada yaşayan izləyicilərimiz var, böyük ailəmizin izləyiciləri var. Onları çağırıram bax bu xeyriyyə işlərə yenidən maddi yardım etməyə. Xahiş edirəm, maddi yardım edin. Bizim bu görülən işlərimizin 90%-ını maddi tərəfdən Rusiyada yaşayan soydaşlarımız həyata keçirdirdi. Yaranmış vəziyyəti hər biriniz yaxşı bilirsiniz. Xahiş edirəm, bu aralarda bu vəziyyəti nəzərə alıb öz maddi dəstəyinizi edərsiniz inşallah. Ustad götürmədi telefonu. İnşallah götürər, usta götürər, gəlib mətbəğimizi, ölçüsünü götürər. Xahiş edirəm, 5 manat aksiyasına kimlər qoşulmaq istəyir və yaxud kimlər qoşulmayıbdı, qoşulsun, adama 5 manat yardım etmiş olsaq, inşallah mətbəğimizin hazırdan nə qədər pulu tam hazır olar. Təxminən qeyd etmişəm, 700-800 manat arası, 700-800 manat arası mətbəx mebelimizə pul ehtiyac olacaq. Gəlir, o qapının üstü görürsən çatlayıq. Hə, düzəldəcəyim. Ona nə vuracaq? Evdən çəvir düzəldəndə, belə preparatına vurmuşdu, baş üstə düzəldəcəyim. Nə ilə? Matayla? Matayla, qumla. Hə, dən onu 100% düzəlsin. Hə, 100% düzəlsin. İnşallah. Sənin qutlanışın çıxı onu düzəldəcəyim. Hə, Allahın izni ilə, dəyərli izlədilər. Bu aralar videolarımız biraz məhduddur, yəni yardımlar nə qədər çox gəlsə, bir o qədər video sayımız da çox olur. Bir o qədər videolarımız da daha gözəl, şən, maraqlı olur. Yaranmış vəziyyətlə əlaqələr bizim də videolarımızda böhran yaşanır. Yəni çəkilişlərimiz efirə demək olar ki, bir ən yaxşı halda iki videomuz olur. Biz efirimiz boş qalmasın deyə təkrar videolar efirə veririk. Bu da bir neçə izləyicimiz tərəfindən hiss edirəm ki, yaxşı qarşılanmır, amma səbəb bəllidir, səbəbi hər kəs bilir. Yəni, yenə deyirəm, bizim nə qədər gözəl video çəkməyimiz sizlərdən, yəni maddiyyətdən irəli gəlir. Biz öz başına və yaxud özümüzü çəkəsi deyilik ki, bu izləyicilərə maraqlı gəlsin. Maraqlı olan odur ki, hansısa ailələrə yardım olunur və bu maraq yaradır. Bunu da yaratmaq üçün maddiyyət rol oynayır. Hələlik olaraq işimizlə bağlı, yəni gedən müharibə ilə bağlı vəziyyət ürək açan deyil. İnşallah ki, ötüb keçər bu böhranda, ötüb keçər və daha sizin istədiyiniz kimi, daha sizin ürəyiniz istəyən videolarımız olar. Siz də sevə-sevə, doya-doya baxarsınız. Finala doğru gedirik. Evimiz yekunlaşmaq üzrədir bir neçə gündən sonra. Evimiz artıq yekunlaşacaq və daha gözəl çəkilişlərimiz olacaq. Bir daha
Hamımız dua etsək Allah'a, dua etsək ki, bu müharibə sona çatsın və dünyamız inşallah düzəlsin. Hər işimiz də yaxşı olar Allah'ın izni ilə. Həm barı qurusan, həm eyvan suya. Hə, yüngülvari iş görmüşəm, yəni özüm vəziyyəti bilirsin. Gelin meşinə mənə xalq verim ki, yanında rahat işləyir. Yox, 5 gün, 6 gün var, uzaq baş. Hə, uzaq başı 5 gün. Dəqiq. Hə, 4 dənə balaca, 3-ün 3-ün kupedir. Heç nə yox. Restoranın yeri ki... Heç nə, bu da həm də qurusun, həm də dəyəri izlədilər, yəni evimizin aboyu. Elnur qardaşımız, Yevlaq sakini Elnur qardaşımız tərəfindən alınacaqdır. Aboyumuzun onsuz da pulunun 450 manatı var. Yerdə qalan vəsait, yəni 716 manat. 716? Bəli, bəli. Yerdə qalan vəsait hələlik qardaş tərəfindən yollanmayıbdır. Qardaşı da nəzərə almaq lazımdır ki, yəni böhrandır. Yəni qardaşın göndərdiyi vəsait bayaqdan bizə 10.000-15.000 rubl yollamalı idi. Kəsir üçün indi məcburdur ki, o pulu 2 dəfə artığını. Həm qardaş özünü tam düzəltsin, həm də ola bilər ki, bir neçə günə rublun kursu yüksələr, həm də Ergimusda bu yaranmış vəziyyətdən istifadə edib bir neçə gün, yəni təxminən özünün qeyd etdiyi kimi. 5 gün ərzində əlavə vəsait qazanır, həm də bizim belə evimiz, barımız, patoloğumuz tam quruyar ki, işimiz daha keyfiyyətli olar. Düzdür, biz hədəf qoymuşuq ki, Novruz bayramında bu ailə bayramı evində keçirsin. Amma bizdən asılı olmayan səbəblər də olur. Nə fərqi var, qismət beləmiş, Novruz bayramı olmasın. İnşallah ondan sonraki aylar Allahın hər bir ayı gözəldir, müqəddəsdir, dəyərlidir. Zərər yoxdur, belə yəqin qismət belə imiş. İnşallah. Bunda da bir qismət var, burada da bir xeyir var. Hər bir işdə, hər bir ziyanda bir xeyir var. Ev yox, gözləyərik. Həm barımız daha gözəl quruyar. Yəqin ki, bunun ziyanı yoxdur. Nə qədər qursa... Xeyir var. Bəli. Həm Ergin ustamız əlavə pul qazanmış olar. Bildiyiniz kimi, Ergin usta Şəhriyarın evindən bu işlərə alacağı vəsaiti, yəni 1000 manatını əvvəldən almışdı. Yəni Ergin ustanın da nəzərə almaq lazımdır. İnsan ailəlidir, evli adamdır, yəni tələbatlar çoxdur. Gəlib bir ay, ay yarım, misal üçün, təmənnasız, belə deyək də, yəni pulsuz. Biz burada Ergünə təxminən 400-500 manat pul verərik. Təxmini deyirəm, Ergün, bəlkə səhv deyirəm. Hə, varlısa 800 manata yaxın. Bu iş 1800 manat edir, gələk? Hələsin, hə, təxmin. Mən də çəkmişəm də, məsəl üçün, deyirəm ki, 200 manatı pay edirəm. O 200 manatı mən sana boşluq almalısın. Hə, burada polzan da yorulmazlar da alırsın. Alıstan çıxan, hə. Yox, pol mən 25-23 pay verilməlidir. Bəs 1800 manat nəyə düşür? 1800 manat yox, bax, çöldə yüksəsidir. İçərdə kafe qoymuşam, bu xurada işləmişam. Paduqamız, Şubakulovqa, Aboy... Paduqan neçəyə vursun, bitirin? Baxarız da, attığı dələdə. Yox, elə belə izləyəcəyə də maraqlı olar. Bir dələdə də sağlayaq. Silikonla qoymuşam, özün görsən. Belə çatsın da, asasın da, 2 manatı aşağı var. Mən bir dəfə bir izləyəcəyimiz var yalnız ki, Paduqa Opşi Maliyarda gedir. Opşi Maliyarda gedir, Paduqa gəlmişdir. Çünki mən bu işi gözüm açandan bu işin içindəyəm, özə usta 1-4 kilo, hamıdan soruşa bilərsən. 1 manatı sabahlara da var. Başa düşdüm. Və yaxşı, maliyyəni neçə vurursan? Vaxtı evdə vurub, zamaşqanı çəkib, aboyu vurursan, neçədən heç atlayırsan? 4 manatı hesablayacaq. 4 manatdan. Yəni o 4-də dolar, yəni bu dəqiqə bu kətdə ən azından sizin kəndinizdə yoxsa 1-20-30-da tuta var, deyə boyuna soruşa bilərsin. Bura neçə qovadır? 300 qovadır səyəkirəm, 2 aslar verir. Deyə, neçə qovadır bax, bu ev? Bu ev 355 qovadır. Helə mi? Ha, elə heyliyir də. Bax, 300 qovadır səyəkirəm, təkcə 2 qovadır olur, götürəndə elə ən görə qiymətdən 3 qovadır, 1 qovadır aboya hesablayıram. 200 qovadır, 1 qovadır hesablayıram, təsəvvür edək.
Yani ben burada baha, yani xeyriyyə işləyir, mən burada baha iş görmürəm. Yani Allah sağ olun, sağ olun. Bak bir dəqiqə iş danışmışam, 4 dənə tüpəyəcək, 6 vatan danışmışam qalardım, gizlətmir ama. İşte astar öz çəkəcəm, emosiya vuracam üstündən kafedir. Yani yüngülvarı da, deyə bax, sualı yanında dedi. Basma məddəyə tez bazar bir dənə elə verir baha. Sabah üstünü də aparacaq orada, biraz sabah var, görsün. İnşallah, Allahın izniyle. Kapılardan hala bir haber yoktu. Yaman böhran bizi çok sıkır ederiz dedi. Adam hiç neye ürək eləyə bilmir. Bak kapılar da qalıbdı. Kapılara da 350 manat istəyir usta. 350 manat? 350 manat kapılar bak bu dəqiqə. Bunlar ıslanıb qolunmalıdır. Bak vaxtdan gedir. Valla nə deyir. Usta da deyir nağdı pulumu ver ki mən gedim materiyal alacağım. 350 manatım. Dediyinə görə and içir ki onun 50 manatı mənə çörək pulu qalıb. 300 manata yana zamoklar alacaq, sonra afşifkalar alacaq. Bax hamısı biraz adamı sıxır. Bax bizim dəyərli izləyicilərimiz hələ bir manat yollasa 1 manat. Qapılar sinema boyda sonra qalacaq. Yəni deyim orasında. Bir manat. Amma qatlanmalıdır hə işə. Hətta iş görülməlidir. Bax. Onların da mən sadə bir çünki pay verir. Hə, sağ ol. Yerə götürənlər qapının hər birisi 20 manata aşağı kişi bakalım. Bax qapı ustası oturur orada bir namaz köməyidir. Devlet özündən soruşur. Sağ ol. Ya 4 tane kapıda onları paylaşacağım. Şöyle nafşıkkasını demişim paylaştım. Sağ ol. Allah razı olsun. Çünkü bana o şiddetli Allah razı olsun. Bakı şehrinde yaşayan bizim daimi izleyicilerimiz. Ümumiyyətcə, bak elə olar ki kimsə təsadüfən bak bu çəkiləcək ilk dəfədir baxır. Baxanlardan da hər bir insandan 1 manat, 1 manat dəstək gözləyir. Hərə 1 manat versə valla hər işimiz düzələr. Burada yani bizim indən belə. İndən belə, deməli 700 neçə manat borcumuz var, təxminən 2000 manat da olsa, 2000 manat, yani o 2000 manat qapılar, 350-si qapıya veriləcək, polun materialı təxminən 350-400 manat tutacaq, nə gün? Ha? Polun lakı, dolğusu, hər bir şey. 350-də deyirəm də təxminən bilirəm 350-də tutacaq. Şurqası, lakı, dolğusu. Hə, sonra elektrik. Materialı alınacaq, rajetlar, pulsatırlar. Alınmıyor ki şəhliyə? Yox, qalmıyor. Ha? Qarifqasını almışdır. Aysa, yani bizə hələ bugündən belə 2000 manat pul ehtiyaclı borcumuzu da üstünə gəlsə, yani 700 manat borcumuzu da üstünə gəlsə, hələ üstəlik mətbəx meybəlimizdən təxminən 600 manat, 550 kəsirimiz var. Yani bak bu dediklerim, bu sadaladığım bu borç ki var, bak bu 2000 manat borç ki deyirəm. Onu valla istesek, eğer yüreğimizden keçsək, bak o bir dəqiqə ərzində bağlayarız. Yani videomuza bakan 5000 insanın, 5000 insan, 2000 mini, her əzmin, her əsi. Bak bu ekranda gördüğünüz hesab nömrəsi ki var ha. Bak ekranda gördüğünüz hesab nömrəyə, heç analim olsun, heç deyemeyin ki kimdir. İndi adam var deyir, mən bir matı göndərib, orada adımı çəkdirəsi deyiləm. Bak, gördüyünüz hesab nömrəsinə bir zamanat yolluyun, 2000 nəfər, bak, bir zamanat bu günlərin gedin, bak, marketə yaxınlaşın, bir zamanat emanat aparatından, milyon aparatından bu hesaba bir manat yollamış olsanız, valla siz də rahat olarsınız ki, Allaha şükür olsun ki, aylardır izlediğimiz bir işin sonuna geldik, çatdı. Sonluq gözəl oldu, nəticə əla oldu. Biz də burada sıxıntı keçinməliyik. Görürsünüz, sadə bir üsulla, yəni bir manatla, bircə dənə manatla. Yəni, iki patron simişkasının pulu. İki dənə patron simişkası alıb, yarım saada çıxdırsan və yox olur. Amma o manatla, həmən pulla, bax, bir ailə ömrünün sonuna qədər xoşbəxtliyə çıxır. Bir manat bir ailənin xoşbəxtliyinə çıxardır. Onun üçün xahiş edirəm ki, bircə manat dəstək olun, hamı olsun. İndi yenə həmişəki insanlar yox. Mən istəyirəm ki, hər bir izləyici. Bizi izləyən izləyicilər var ki, artıq 3 il 6 aydır. 3 il 6 aydır ki, çəkişlərimizə baxır, amma bu müddət, bu zaman ərzində heç bir dəfə belə olsun yardım etməyib. Müəyyən səbəblərdən etməyibdir.
Amma mən dəvət edirəm ki, o izləyiciyə dəvət edirəm ki, bu günlərim siz də yaxınlaşın emanat aparatına. Bax, bu gördüyünüz hesab nömrəmizə bircə manat pul yolluyor. Bir manat yollasanız, bax, bu işimizi sonra çatdıraraq. Ya biz burada, belə deyək, çox vaxt itirməliyik, çox narahatçılıq keçirməliyik, həm də siz savab qazanarsınız. Bilərsiniz ki, mənim bax, bugünkü bir manat pulundan bir ailənin evinin borcu tam tutardı və ailə öz evinə yığışdı. Görün, bundan gözəl nə ola bilər, dəyərli izləyicilər. Bax, bundan gözəl nə ola bilər? Bir manatla bir ailənin evi tam borcu qutardı və 10 gün ərzində ailə yığışdı evinə, bircə manatınla. Və gör, onda nə qədər o manatın bərəkəti olacaq. İnşallah sizlərə can sağlığı arz edirəm. Ümid edirəm ki, bu qeyd etdiyim çağırış yerinə yetər. Çəkilişimizi sona çatdırırıq. Uca Allahımız dünyamızı qorusun. Ukraynada yaşayan bütün soydaşlarımıza Allahdan uzun ömür, can sağlığı. Ukrayna xalqına bir də belə bəla, müsibət Allah qismət eləməsin inşallah. Sağ olun, Allah ömür qismət versə ikinci çəkilişimizdə görüşəcəyik.